Saatın əsas başlıqlarını təqdim etmək üçün ASTV xəbər komandası olaraq yenidən qarşınızdayıq. Hər vaxtınız xeyir. Ölkə daxili yük daşıma ilə məşğul olan şəxslər üçün maarifləndirici aksiya təşkil edilib. Bakı-Sumqayıt yolu üzərindəki Saray Postu adlanan ərazidə keçirilən aksiyadan sujetimiz var. Ölkə daxili yük daşıma fəaliyyəti göstərən şəxslərin elektron əmtəə nəqliyyat qayməsindən istifadələri ilə bağlı keçirilən maarifləndirmə reydinin məqsədi yük daşımaları sahəsində şəffaflığın təmini, həmçinin daşınan yüklərin sənədlərinin qanunvericiliyə uyğunlaşdırılmasıdır. Aksiyada yük daşımaları həyata keçirən şəxslərlə elektron əmtəə nəqliyyat qayməsi barədə maarifləndirici söhbət aparılıb. Yük daşımaların qanunvericiliyin tələblərinə uyğun həyata keçirilməsi prosesinə gəlincə, əmtəə nəqliyyat qayməsi yük göndərən daşıyıcı və yük alan arasında tərtib olunmaqla daşınmanı təsdiq edən yükę dair sənəddir. Daşıyıcılar, yük göndərənlər və yük alanlar e-xidmət-ayna.gov.az portalına daxil olmaqla elektron əmtəə nəqliyyat qayməsini rəsmiləşdirməklə yük daşımalarını mövcud qanunvericiliyin tələbləri çərçivəsində həyata keçirə bilərlər. Yüklərin rəsmiləşdirilmədən daşınmasına görə 40 manat məbləğində cərimə nəzərdə tutulub. Bu barədə də sürücülərə xəbərdarlıq edildi. Elektron əmtəə nəqliyyat qayməsinin tərtib olunmaması nəticəsində yükün daşımaya qəbul olunmasına görə daşıyıcılara İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq inzibati tənbih tədbiri də tətbiq oluna bilər. Qanunvericiliyə görə yük göndərən tərəfdən əlavə yükün texniki xarakteristikasına və daşınma şərtlərinə dair məlumatlar əks olunmalıdır. Bu, daşınma zamanı yükün daha təhlükəsiz şəraitdə mənzil başına çatmasını təmin edir. Şamilə Şamil qızı, Emin Əhmədzadə, ASTV xəbər.